Axşam olsun. Hər vaxt çıxır. Qadıxan müəllim deyir, bağışlıq. Bəli. Qadaş, bu 10-cu polis bölməsindəndir. Bir mən soruşacaqdım sizdən. Litvikdə olmuşsunuz ayın 19-unda, yəni tərk çəkmişsiniz oradan. Nömrəyiz düşdüyünə görə deyirəm. Olmuşam. İştirakçı olmuşuz. Bəli. Bəli, bəli. Çox sonlarız, çox sonlarız. Məlim, Təzəxan bəyəm, axşamız qeyir. Yenə bu da sizin nömrədə, bəli. Bəli. Oldu, oldu məlim. Bütün nömrələrimi deyim, bir dənə daha zəhmət çəkdim. Yox, yox, yox. Yox, həmin vaxt 4 dənənin üstündə nömrə olub. Çox sağ ol, məlim, çox sağ ol, əsəbləşmir, çox sağ ol. Yox, sizə əsəbləşmirəm, o mobil operatorlara əsəbləşirəm. Çox sağ ol. Salam, mələk oğlu. Əleyküm, salam. Mirələmli Təzəxan Məhrəm oğlu. Bəli. Təzəxan nə görsən? Sağ ol. Qaradağ polisindən Rauf müəllimdir, polis sahələ, mayor. Hə, işidirəm. Sən harada yaşıyorsan, Təzəxan? O, Azərselə deyir, mənim zəhmət olmasa. Azərseldə mənim qeydiyyatı ünvanımda var, yaşadığım ünvanımda var. Oradan götürüm. Qeydiyyatın Cəlilabad, yox, Cəlilabad şəhəri, Məhəmməd Adi 204, Bakıda Yasamal rayonu, Azi arasındakı, amma hansı ünvan göstərilmir. Onlara deyim, denən başınız xarab olur. Mənə bax, mən belə danışmıram telefonda, ayrıca çoxlar. Mən belə danışıram, bu nədir? Bunu mən sizə izah edeyim. Miting ərazisi, böyle de kulak as. Yaşda kiçiksən, mənim yerimsən, belə danışmam, mən sənə danış. Mən səni bir müsələ nə ilə qədər dəvət edirəm. Nə ilə nə ilə qədər? Böyle vətəndaş ərzə yazıyor, vay Təzəxan. Ərzə yazıyor. Bəli. Gəlin məni tapın, verin axtarışa tap mənə. Sən Cəlilabad dörsə, ha? Yox. Sən Cəlilabad dörsə, mənim çətdirsən özlə. Mən bu ölkənin vətəndaşı deyirəm. Sən indi bir yarım saatdir yaxınlaşə bilərsən bu şeyə. Hara? Döşbatan 10-cu polis bölməsinə. Yox, yaxınlaşa bilmərəm. Yarım saatdir sənin vaxtlarım getdi. Yox, yaxınlaşa bilmərəm, mən uzaqdayam. Sən mənim işimi bilirsən, mənim işim nədir? Yox. Mən jurnalistəm. Jurnalist kimi? Jurnalist kimi. O mitingdə iştirak eləmişəm. Mitingdə bütün çəkmişəm, vermişəm efirə. O Azərselə deyin, onu deyin ki, başınız xarab olur. Mən ona görə deyirəm. Onların başı xarabdır. Bilmir. Bilmirlər, hamının nömrəsini götürürlər, verirlər ki. Deyirəm, başınız xarabdır. Sən hansı şeydə işləyirsən? Jurnalist hansı? Azadlıq qəzetində. Azadlıq qəzetində. Azadlıq qəzetində? Bəli. Azadlıq qəzeti. Yaxşı ki, telefon. Mən o səhərə saxlayıram səni. Mən ora gəlməyəcəm. Dünəndən 2 gündür mənim beynim xarab edir. Biri 08-08-dən dünən zəng eləyir. Yaxşı, onda əlaqə saxlayaram səni də. Yaxşı. Alo. Bəli. Salam, Melek. Əleyküm salam. Təzəxanda danışıram. İcazə verin, mən danışım, ondan sonra siz danışarsınız. Bundan 4-cü dəfədir zəng eləyirsiniz. Qaradağ rayon 10-cu polis bölməsindən yəqin ki, Cinayət axtarışı olbəsində. Cinayət axtarışı. Bu siz niyə qeyri-qanuni işlərlə məşğul olursunuz? Üçün qeyri-qanuni işlə məşğul olursunuz. Bax, mən deyirəm də, indi mən izah edirəm. Mən mitingdə olmuşam. Mənim vəzifə borcumdur mitingdə olmaq. İcazə verir. Bakı şəhər baş polis idarəsi orada olub. Ondan sonra Bakı şəhər icra hakimiyyəti də icazə verir. Mən də mitingdə olmuşam. Öz vəzifə borcumu yerinə yetirmişəm. Başa düşdüm. Daxili İşlər Naziri qeyri-qanuni olaraq Azərsel... Qulaq as, qoy mən deyirəm, mən izah edim. Qeyri-qanuni olaraq Azərselə, Narmabayla sorğu verib, həmin ərazidə olan bütün nömrələri götürüb və verib uyğun olaraq polis bölmələr. Bəli. İndi siz də məni narahat edirsiniz. Əvvəl 08-08-dən sonra Çaskovun Fazil müəllim, nə bilim, kim? Axı, məni niyə narahat edirsiniz? Mənim Qaradağa nə əlaqəm var? Əlaqəm var. Mən bilmirəm söhbətdir. Sadəcə olaraq... Söhbəti yaxşı bilirsiniz. Bölməyə gəlib yoxsa yox. Mən sizə artıq sual vermirəm. Yox, mən bölməyə gəlmirəm. Gəlmişsiniz, yaxşı, oldu. Nə mənim yaşayış ünvanıma uyğun deyil. Mən Qaradağ ərazisində olmamışam. Mənim ərazim, o telefon əlaqəsinin baxsında görün, mənim Qaradağda olmuşam ya olmamışam. Yaxşı, oldu.